Azərbaycanla Böyük Britaniya arasında əməkdaşlığın böyük tarixi var. İlk əməkdaşlıq əlaqələri 19-cu əsrin sonu, 20-ci əsrin əvvəllərində Azərbaycanın Çar Rusiyasının tərkibində olduğu zamandan yaranıb. Bu əlaqələr iqtisadi sahədən başlayıb. Belə ki, 20-ci əsrin ilk illərində ingilis şirkətləri Bakının neft müəssisələrinə 60 milyon manat kapital qoyub. Nəticədə 1904-cü ildə İngiltərə ağ neftdə olan tələbatının 47%-ni Bakının hesabına ödəyib. Azərbaycan öz müstəqilliyini qazanandan sonra da Böyük Britaniya ilə siyasi əlaqələrin əsası qoyulub. Birləşmiş Krallıq Azərbaycanın müstəqilliyini 1991-ci ildə tanıyıb. Diplomatik münasibətlər barədə saziş 1992-ci ildə imzalanıb və Böyük Britaniyanın Azərbaycandakı səfirliyi elə həmin ildən fəaliyyətə başlayıb. Azərbaycan səfirliyi isə Londonda 1994-cü ildən fəaliyyət göstərir. 1993-cü ildə ümummilli lider Heydər Əliyevin hakimiyyəti dövründə bu əlaqələr daha da yaxınlaşıb. Böyük Britaniyanın Azərbaycana yeni təyin olunan fövqəladə və səlahiyyətli səfiri ilə ilk görüş Ermənistanın Azərbaycana qarşı təcavüzünün qızğın dövründə Erməni silahlı birləşmələrinin Ağdama hücumu zamanı keçirilib. Heydər Əliyev bununla bağlı ingilis diplomatı məlumatlandırıb. Keçmiş səfir Thomas Young, Heydər Əliyev və Britaniya hökumətinin Azərbaycanın sərhədlərinin toxunulmazlığını tanıdığını bildirib və həmin dövrdə BMT Təhlükəsizlik Şurasının sədri kimi Birləşmiş Krallığın öz səlahiyyətlərindən məsələnin həllində kömək üçün istifadə edəcəyini bildirib. Səfrin bəyanatına uyğun olaraq Britaniya hökuməti 1993-cü ilin iyulunda Ağdamın Ermənistan tərəfindən işğal olunmasına etiraz edib. Bir gün sonra BMT Təhlükəsizlik Şurasında müzakirələrə sədrlik edən Britaniyanın təsiri ilə Ağdamın işğalına qarşı 853 saylı qətnamə qəbul olunub. Ümummilli lider Heydər Əliyevin 1994-cü ildə ölkəyə ilk rəsmi səfəri reallaşıb. Səfər çərçivəsində Azərbaycanla Böyük Britaniya arasında dostluq və əməkdaşlıq haqqında birgə bəyannamə imzalanıb. 1998-ci ildə Heydər Əliyevin Böyük Britaniyaya ikinci rəsmi səfəri həyata keçirilib. Səfər ölkələr arasında iki tərəfli münasibətlərin inkişafında əsaslı rol oynayıb. Böyük Britaniyanın o dövrkü baş naziri Tony Blair ölkəsinin Azərbaycanın ərazi bütövlüyünü tanıdığını bəyan edib. 2004-cü ildə Azərbaycan prezidenti kimi Böyük Britaniyaya səfər edən İlham Əliyev Tony Blair ilə görüşəndə 1998-ci ildə imzalanan dostluq münasibətləri və tərəfdaşlıq haqqında bəyannaməni yenidən təsdiqləyib. 2012-ci ildə prezident İlham Əliyev və birinci xanım Mehriban Əliyeva Böyük Britaniya səfəri zamanı Londonda 30-cu yay olimpiya oyunları çərçivəsində Azərbaycan günündə iştirak ediblər. 2018-ci ildə prezidentin Böyük Britaniya səfəri olduqca məhsullar keçib və dövlət başçısı İlham Əliyevin o dövrkü baş nazir Tereza Mayın iştirakı ilə iqtisadi sahədə saziş imzalanıb. Azərbaycan öz gücü ilə BMT Təhlükəsizlik Şurasının qətnamələrini icra edib torpaqlarını azad edəndən sonra da Böyük Britaniya ölkəmizə dəstəyini ifadə edib. Böyük Britaniyanın The Economist jurnalında Azərbaycanlılar dağıdılmış evlərinə qayıdırlar sərlövhəli məqalə dərc edilib. Azərbaycana məxsus tarixi mədəni abidələrin və məscidlərin dağıdıldığı, məhv edildiyi bildirilib. Həmçinin Ağdam sakinlərindən müsahibədə məqalədə yer alıb. 19-cu əsrə aid olan və dağıdılan məscidlərin fotoları əks olunub. Müəllif həmin vaxt 1 milyona yaxın Azərbaycanlının köçkün düşdüyünü, indi isə onların işğaldan azad olunan ərazilərə geri qayıtmaq şansı əldə etdiklərini vurğulayıb. Ekspertlərin qiymətləndirməsinə görə bu şəhərlərin yenidən dirçəlməsi üçün milyardlarla dollar vəsait lazımdır, deyə məqalədə qeyd olunub. Bütün bunlar onu deməyə əsas verir ki, Böyük Britaniyanı Azərbaycanla təkcə iqtisadi və mədəni əlaqələr bağlamır. Ermənistanla müharibənin ilk illərindən bu ölkə Azərbaycanın ərazi bütövlüyünü tanıyıb və hörmətlə yanaşıb.